Çox sağ olun. Birinci sizə də təşəkkür edirəm ki, sağ olun gəlibsiniz, işıqlandırırsınız. Təşəkkür edirəm. Bu oyun barədə mən gördünüz, yəni oyunu gördünüz, izlədiniz. Nə deyə bilərəm? Bizim əzəli rəqibdir Neftçi, çox gözəl komandadır. Zaman-zaman bunların çox gözəl komandaları olub. Hal-hazırda da gözəl komandaları yaxşıdır. Yəni biz ancaq belə deyək də bizim bir dənə yolumuz vardı bu oyunda. Qələbə qazanmaq. Çünki yəni artıq bizə bəllidir. Birinci yer bəllidir, belə deyək. İkincilik isə demək olar ki, yəni maraqlanan bizim xal ehtiyatımız belə deyək də çox aralaşıblar. Düzdür, onlar xal itirdilər Yasamalla. Hə, 4-cü dövrə var. Orada da indi yəni əgər o outsider komandaları nəzərə alınsa, onlarla yenə xal itirməsələr, belə reallıqla barışmaq lazımdır ki, yəni ikinci yeri onlar təmin eləyiblər. Ancaq indi xal itirsələr, yenə demək olmaz. Yəni ən yaxşı halda biz yəni üçüncülüyü saxlamaq üçün yəni bu oyun bizə vacib idi. Ona görə də ikincilik də qalır, yəni onu deyirəm. Yəni marafon o belə yenə də ardıcıl xal itirməsə ikincilik də qalır. Amma yəni üçüncülük də uğrunda yəni biz mübarizəni yəni ki bu belə deyək də yaxşı halda deyək ki medalsız qalmayaq. Çünki biz yarandığımız gündən yəni bura belə deyək də artıq 10 ildir. 2008-ci ildə biz yaranmışıq. Yəni həmişə bizim medallarımız olubdur. Azərbaycan kubokunu götürmüşük dəfələrlə, 3 dəfə, 2-ci yer olmuşuq neçə dəfə. 2 dənə rəqibimiz varsa biri Neftçidir. Digəri Aydındır, Arazdır da, aydın məsələdir. Bəli, əlbəttə ki idmanı tamaşaçısız təsəvvür eləmək mümkün deyil. Yəni zalın boş olması. Oyunçularda biz həmişə belə bir söz var da deyirik ki, yəni ki yaxşı mədə əhval-ruhu yəni yüksək olması üçün düzdür. Biz onları deyirik, məsləhətimizi veririk, soyunub dəyişmə otağında biz deyirik, ruhlandırırıq uşaqları. Ancaq bəlkə də mən deyərdim ki, 50-nin 50-yə bəlkə də biraz çox tamaşaçının olmağı oyunçuya, komandaya ruh verir. O çox gözəl bir şeydir, yəni tamaşaçının olmağı. Əgər yadınızdadırsa biz yeni gələndə ekol belə deyək də ilk adımlarını atanda futzalda birinci, ikinci illərdə bizim yaxşı tamaşaçı kütləmiz vardı. Yəni bizim öz şirkətin tamaşaçıları gəlirdilər. Gəlirdilər. Biz də simvolik olaraq onlara toplardı, maykalardı, belə hədiyələr verirdik. Onlar daha da maraqlanırdılar. Bəli, ruhlanırdılar. İnanırım orada elə insanlar vardı. Bəlkə də heç futzala, futbolu bir kənara qoyub futzala heç bunun həvəsi yox idi. Sonra gəlib görür ki, burada o bir-iki oyun belə deyək də hədiyə üçün gəlirdi. Məsələn, top atırdı, nəvəsinə verirdi. Sonra da hədiyə üçün deyək, bu oldu, çevrilib olurdular. Bunlar futzalın belə deyək də fanatı. Həmişə özləri soruşurdular bizi şirkətlər rastlaşdıqsan ki, oyunu saçandı, haçandı, saat neçədədir. Hə, ki qrafiki bizdən alırdılar ki, gələk baxaq. Sonra bir müddət sonra belə deyək də zəif komandalar oldu, hesab çox oldu. Məsələn 15-20 top belə deyək 30 top vurulan komanda oldu. Ona görə tamaşaçılar soyudular. Baxdılar ki, bir maraq yoxdur. Yəni hesab çox böyük olanda hər böyük olanda tamaşaçılar ona görə biraz çəkildilər. İndi yəni yenə bizim belə deyək də tamaşaçılarımız var. İstədiyimiz vaxtda tamaşaçıları cəlb eləyə bilər. İndi iş vaxtına düşdü. Belə deyək, altı bazar olsaydı, yəni belə oyun üçün biz tamaşaçılara məlumat da vermişdik. Yəni iş vaxtı olduğuna görə bu üzrü səbəbdən. Ancaq ki belədir, canlı yayın var. Həm də ki tamaşaçılar da var. Kifayət qədər dolu olmasa da zalımız kifayət qədər tamaşaçılar var və böyük maraqları var. Federasiyamız da sağ olsun ki, yəni bu canlı yayımları təşkil edir. SBC Sport da sağ olsun ki, bunu işıqlandırır. Böyük reklamdır bizim üçün. Regionlarda da hiss olunur ki, canlı yayın gedəndən sonra həvəs artır. Ekolun növbəti mövsüm üçün həm təlim məşqi, həm növbəti mövsüm üçün planları indi yəqin ki, cızılmaqdadır artıq. Həm transfer siyasətindən tutmuş, yeni futbol futzalsa üzə çıxarılması və komanda cəlb olunması və növbəti il üçün hədəflərinizi yəqin ki, artıq az da olsa cızmaqara etmişsiniz. Əlbəttə, çox düzgün dediniz, təşəkkür edirəm. Biz ekol ümumiyyətcə yarandığı gündən bugünə kimi Azərbaycan futboluna, Azərbaycan futzalına xidmət eləməyi hədəfləyibdir.
Yəni o üstünlük vermişik biz deyək legioner oyunçulara. Yeni yarananda aydın məsələdir ki, yəni komanda yeni yarananda bizdə legioner oldu. Ukraynadan legionerlər dəvət elədik. Yəni görəsində pis deyildi. Bizim bu yerli uşaqlar da öyrənsinlər bunu, futbol məktəbi olmadığına görə. Yəni biraz öyrənsinlər, biraz puxtələşsinlər. Artıq belə deyək də sonra bizə o legioner lazım deyil. Necə ki legioner gəlir, sonra deyir başqa komandadan təklif olanda gedir. Necə ki deyir da bu komanda mənə lazım deyir. Yerli futbolumuz, futbolumuz qazansın. Yəni bu bizim belə deyək də siyasətimizdir. Rəhbərliyin də tapşırığı odur ki, yəni üstünlük verin yerli oyunçulara. Belə baxırıq, bəzi oyunlar olub ki, komandada legioner olub, bizdə heç olmayıb. Baxmışıq biz onlarla baş-başa oynaya bilirik. Bəli, yerli uşaqları, yəni belə deyək də o qədər aşağılamaq istəmirəm. Kifayət qədər ki, oynayırlar, yəni öhdəsindən gəlirlər. Ancaq gələcək üçün indi biz bu il gördük, komandalar biraz, bəlkə də bu dediklərim ötən mövsümə aid idi, bir dənə araz güclü idi. İndi rəqib çoxalır, olur 4-5. Buna görə də yəni biz köklü komandayıq, yəni belə deyək də çıxaq bu 4-5 komandadan olaq 5-ci, biz onu heç vaxt istəmərik. Boş mövqelərimizi, boş yerlərimizi komandada olan çatışmamazlıqları inşallah indidən hədəfləyirik. Qarşımıza məqsəd qoymuşuq. Yeni mövsümdə bunların hamısını aradan qaldıracaq. Bu oyuna belə deyək də 3 tur ərzində, yəni bir xal qazanmamızdan sonra bu oyuna yüksək səviyyədə hazırlığımızı davam etdirdik. Bu oyunun bizə 3 xalın yerimiz baxımından 3 xal vacib idi. Yəni rəqibin belə deyək, bugünkü kinəkinin çox oyunlarını izləmişik, çox oynamışıq. Bu iki komandalardan maratondur, ital dizayndır. Yəni hamısı yaxşı komandalardır. Gözəl çempionata maraq qatan komandalardır. Əsas bugünkü fikrimiz belə deyək, bugünkü oyundan qalib çıxmalıydı. Onu da nail oldu. Məhdud olaraq vurğulaya bilərsiniz. Bax, rəqib komandanı yəqin analiz edirsiniz oyun ərzində. Mən sizin bəzən həmkar dostlarınıza, hansı futbolçulara məsləhət verdiyiniz anları da görürdük. Rəqibdə nə çatışmırdı? Bax, əlaxsusda ikinci hissədə. Rəqibdə belə deyərim də, birinci qoldan sonra üstünlüyü əldən verdilər. Yəni müdafiədə boşluq yaratdılar. Bəli, arxayınçılıq deyərdim. Yəni belə deyək də, biz oyunumuzu ya 1-0 olsun, 2-0 olsun oyuna necə başlamışdıq. Yəni o oyunu axıra kimi 40 dəqiqəni saxlamaq lazım idi. Yəni onun da nail olduq. Yaxşı mübarizə şəraitində keçdi. Mən deməzdim ki, arxançılığını uduzdu. Mən elə gəlir ki, bu cərmələrin, altı cərmənin demək olar ki, heç nədən yığılması oyunun taleyini həll elədi. Bir-birindən sonra 2-1-in olması, sonradan bizim risk eləyib 5-10-sinin oynamağımız, onunla da 3-1 oldu isə. Ekol komandası Neftini əsas rəqiblərindən biri görür Arazdan əlavə. Bəs Neftinin çempionatda əsas rəqiblər əsasında Ekol varmı? Sözsüz ki, həmşə Ekol komandası elə çempionata qatılandan sonra həmşə bizə rəqib olub. İndi onları təbrik edirəm qələbə münasibəti ilə. Yaxşı mübarizə şəraitində keçdi oyun. Bugün qismət olan idaları aparır. Mövsüm də yavaş-yavaş sonlarına yaxınlaşmaq üzrə. Necə dəyərləndirirsiniz? Neftinin də şansı var mı o üçlükdə? Mən elə ki, biz üçüncü yer ruhunda mübarizə aparacaq.